Sırada bir maraqlı sujetimiz var. Sonsuzluq problemi ilə bağlı əməkdaşlarımız önəmli bir sujet hazırlayıblar. Çünki ekspertlər çox vacib detallara toxunublar. Necə yaranır, müalicəsi nədir, necə baş verir hadisələr. İzləyin. Dünya Səhiyyə Təşkilatının bəyanatında deyilir ki, dünyada təxminən hər 6 nəfərdən biri sonsuzluqdan əziyyət çəkir. Düzgün müalicə üçün ilk növbədə sonsuzluğu yaradan səbəblər aşkar olunmalıdır. Sonsuzluğun yaranma səbəbləri çoxdur. Bu səbəblərdən ən əsası başda durur hormonal problemlər, yəni yumurtalıqlarda follikulun geçişməsi, partlamasının problemləri ilə bağlı olan məsələlər. Bunlar çox böyük bir faiz təşkil edir. Demək olar ki, sonsuzluğun yarı-bayarı hissəsini təşkil edir. Uşaq olmadığına görə cütlüklər ailədə təzyiqlə üzləşirlər. Yaşanan narahatlıq və depressiya müalicəni çətinləşdirir. Stres, təzyiqlər nəinki deməli, hormonal balansın pozulmasına səbəb olur. Çünki istənilən bir stres orqanizmdə hormonal balansın pozulmasına səbəb olur və əsaslandırılmamış müayinələrin aparılmasına gətirib çıxarda bilər və yaxud da boru yoxlanmamış dərhal follikulların böyüdülməsi uğrunda mübarizə aparır. Daha bir psixoloji faktor da var. Ailədə kişi ilə qadının tam olaraq bir-birinə uyğun gəlməməsi ola bilir. Həm psixoloji olaraq, həm yəni fiziki olaraq uyğun gəlməməsi də bəzən səbəb ola bilir. Gec ailə quran xanımlar və bəylərdə bu müşahidə olunur. Buna da səbəb bəzən onların şuur altı qorxuları olur ki, onlar düşünür ki, yəni gec ailə qurmuşam, doğulan uşaq ola bilər ki, xəstə dünyaya gəlsin düşüncəsi ilə olur onlarda. Əsas səbəblərdən biri kimi hamiləliyin planlaşdırılmasında yaş həddinin artması da göstərilir. Qadınlar müxtəlif səbəblərdən ana olma planını gecikdirirlər. Əgər əvvəllər 20-25 yaşında bizim cəmiyyətimizdə qadınlar ailə qururdularsa, bu yaş ən az 5-10 il ileriyə getmişdir. Yəni artıq qadınlar 30 yaşından sonra ailə həyatı qururlar. Bu da həm birinci, həm ikinci, həm üçüncü uşağı planlaşdırarkən qadınlar üçün çətinlik yaradır. Yəni qadın yumurtalıqlarında yumurta sayı müəyyən qədərdir və o yaşla yaş keçdikcə sürətlə tükənir. Ailə, qadın və uşaq problemləri üzrə dövlət komitəsinə də bununla bağlı müraciətlər olur. Bu kimi ailələr bizə müraciət edir. Sözsüz ki, bu əmək əhalinin sağlamlığına bağlı bir məsələdir. Dövlət tərəfindən sözsüz ki, müəyyən addımlar aparılır. Sağlamlıq haqqında, qanunda da sonsuzluğun qarşısını alması və bu tipli xəstəliklərin müalicə olması ilə bağlı ayrı bir maddələr mövcuddur. Sonsuzluğun həlli yolu vaxtında müayinə və düzgün müalicədir. Bu işdə maarifləndirmə də mühüm yer tutur. Gənclər arasında maarifləndirmə işlərinin aparılmaması və cinsi yolla yoluxan infeksiyanın vaxtında düzgün müalicə edilməməsi prosesin xronikləşməsinə səbəb olur, uşaqlıq boruları zədələnir və bundan sonra sonsuzluğun daha ciddi faktorları meydana gəlir. İstər qidalanmamızda, istər şəxsi gigiyena qaydalarını xüsusi riayət etmək lazımdır. O bütün bunlar müəyyən qədər həmin infeksiyadan qorunmaya şərait yarada bilər. Sonsuzluq problemi həll olunmasa belə, övlad sahibi olmaq üçün müxtəlif üsullar mövcuddur. Önəmli olan ailəni dağıtmamaqdır. Uşaqsızlıq boşanma səbəbi olmamalıdır.